Selam dostlar. Ben bugün size Oracle 18c Xe versiyasının install'ına başlatılmasını göstereceğim. Deməli, məsələdən ibarətdir. Biz Oracle installer'ı, yani install failini götürməliyik Oracle'ın saytından. Ya da ki mən size rahat olsun deyimden Oracle'ın saytından qeydiyyatdan keçmeye falan linkler bu meseleleri aradan kaldırmak için öz Google Drive'ımda file'ı upload etmişim ve həmin linki sizlerle bölüşeceğim videonun altında. Oradan götürüp rahat şekilde download edip ondan sonra bu videoya bakıp siz videonu izlediyse adımları tekrar edebilirsiniz. Ama önceden bir xahişim var. Xahiş edirəm, videonu sona kadar dinleyin. Ve yaxşı olar ki, bir dəfə dinleyesiniz sona kadar. Ondan sonra başlayasınız adım adım o işleri görmeye paralel şekilde. Ama sona kadar ne eləmişəm hamısını edeyim. Ve benim aldığım cevabı almayanda, mesela harsa negatif bir cevap alanda, məni nə əlaqə saxlaya bilərsiniz? Yəni, mənə sual versəz, mən cavabları sizə verəcəm. İndi sual vermək hansı yolla? Kimdə nömrəm varsa WhatsApp-dan ola bilər və yaxud Facebook Messenger-dan ola bilər, e-mail-dan ola bilər. Fərq etməz. Elə YouTube kanalım üzərindən də ola bilər. Hal-hazırda mən bayaq bəhs etdiyim öz Google Drive-ımın linkini hansı ki share eləmişəm, publicdir, hamı bunu istifadə edə bilər. Kopyalayıram ve açıram Google Chrome'u. Her hansı bir browser'dan söhbət gedir. Vacib deyil ki, Google Chrome olsun əlbəttə ki. Paste edirəm. Enter. Ve açılır benim dediğim o Drive. Hansı ki mənə məxsusdur. Həmin Drive'dan əsasən iki fayl bizə lazımdır. Bu birinci link faylı mənim özüm üçün köməkçi fayl idi. Artıq mən onu desktopda açmışdım. Onu sizə linki koyacağım videonun altında. Unlock XPDB1 gördüyünüz fayl o da mənim üçün köməkçi fayl idi ki, kopyalayım komandaları atım oradan. Onu da götürə bilib kopyalayıb da ata bilərsiniz. Fərq edəməz. Eyni komandalarla mən də işi görürsüm. Əsas sizin götürəcəyiniz fayllar bu Oracle XE 18.4 yazılan Win64 zip, bir de SQL Developer file yazılan file'dır. Bu iki faylı öz kompüterinize indirmelisiniz, download edilmelisiniz. Elbette ki bunu sadə bir yolla sağ düyməni vurdum, download düyməsini sıxıram. Zip file olduğu için böyle bir mesaj çıxardır. Download anyway vururam. Ve gördüğünüz gibi yüklenmeye başlıyor. Download papkasında olacak çok şuman ki download kovluğunda olacak. Ayrıca da SQL Developer failini sağ düğme download anyway. Bunlar download olacak. Biz de bunların downloadu xeyli vaxt alacağına göre ben bunların downloadunu gözlemirəm. Size göstermek için evvelceden burada Archive Files folderinde download edildiğim faylları saklamışım. Okay. Oracle XE SQL Developer. Download olan da bu zip formasında veyahut da SQL Developer RAR formasında download olacaklar. Təxminən fayların həcmini deyim ki biləsiniz də az olsa deməli nəsə problem var. Oracle XE gördüyünüz kimi 2 GB etrafında deməli həcmi var. SQL Developer isə 400-500 arasında olan bir şeydir. 478 təqribən. Bildiyimiz kimi Oracle XE proqramı, yəni Oracle platforması da Oracle softunu yükləyəcəyik. Hazır database bizim üçün olacaq. HR şemasını aktivləşdirəcəyik. SQL Developer ise
bir tool'dur. Biz Oracle programına koşulmaksın ondan istifade edeceğiz. Yani Oracle pratik eleme için bunların ikisine ihtiyacı var. Her ikisi belə deyək, free license'dır. Yani hiçbir ödeniş talep etmir. Demek ki, böyle işte. Adi zip file'ı sağ düğmeni vururum. Extract to öyle öz adıyla bir papka extract olunmasını istiyorum. Gördüğünüz gibi burada bir folder yarandı. Sadece ben bunu yarımçık saklıyorum. Ve hemen folderi sildirim buradan. Niye göre? Çünkü ben evvelceden videoda çok vaxt aparmasın. Kısa zamanda çekebilirim. Desktop'ta diğer bir fail. Bu zip olan fail, folder'ı bağlayıram. Diğer bir folder'de zip tekrardan açılmış folder'ları kaydedemişim. Hansını ki siz bir bazı gözleyeceksiniz, ondan sonra bu vaziyete gelecek. Mesela buradan başlayır. Biz birinci ümumiyyətlə Oracle yükləməsindən başlayacağız. Ondan sonra Oracle yükləndən sonra test edəcəyik. Oracle'a qoşulmamız var. İkinci növbədə olacaq SQL Developer proqramı sadəcə belə deyək də install olması bir şey deyil. Sadəcə shortcut'ını ekrana çıxartmaqla connection yaradacaq, qoşulacaq. Portable bir şey. Oracle XC proqramını install eləmək üçün daxil olaram folder'a. Gəlirəm setup.exe var. Setup.exe. Ya double click edirik ki, enter edirik ki, yəni üzərində vururuq ki, açılsın. User account control bu Windows üzerinin təhlükəsinə olan bir məsələdir. Əgər çıxarsa belə bir şey qarşımıza, yes edin, icazə verin və install prosesi başlayır. Deməli, növbəti pəncərə bizdə belə bir pəncərə çıxacaq. Next düyməsini vurmaq lazımdır. Bu hissədə lisenziya haqqında məlumatlardır. Accept. Burada işarələyib I accept. Next düyməsini basmaq lazımdır. Növbəti hansı direktoriyaya yükləniləcək onu verir. Yəni istərsinizsə dəyişə bilərsiniz, amma default olaraq C diskində hansısa bir direktoriyaya yüklənəcək. Mən dəyişmirəm. Next. Burada sistem, əsas sistem userlərinin biz passwordunu, parolunu təyin edirik. Xahiş edirəm. Bu hissədə diqqətli olun. Burada qoyduğunuz parolu biləcəksiniz. Yəni bilməlisiniz. Yadda saxlamalısınız. Xahiş edirəm. Harasa bir yerə qeyd edeyim, burada nə parol yazacaqsınız. Yuxarıdakı inputda bir parol yazırsınız. Mən default həmişə qoyduğum parolu sis yazıram sadəcə. Sis, s, y, s yazıram. Və aşağıda S, Y, S parolunu yazıram. Siz istədiyiniz parolu yaza bilərsiniz. Parolları daxil etdikdən sonra Next düyməsini vururam. İki parol düz gəlməlidir. Düz gəlmə, eyni olmasa hər hansı error verəcəkdi. Ondan sonra müəyyən məlumat məlumatlar var burada. Sadəcə məlumat xarakterli şeylərdir. Və install düyməsini sıxırıq. Ondan sonra dediğim kimi bayaq müəyyən qədər vaxt gedəcək burada. O vaxtı yenə deyirəm mən videoda kəsəcəm ki sizin üçün can sıxıcı gəlməsin, amma biləsiniz ki müəyyən qədər vaxt götürən bir prosesdir. Yəni məsələn nə bilim 1 dəqiqə, 2 dəqiqə alınmadısa yox, məndə problem var, alınmadı. Gözləməlisiniz. Gözləyəcəksiniz. Dostlar, bu İnstalın ortalarında fikir versəz, arxada hələ gedir. Belə bir pəncərə çıxa bilər. Firewall ilə bağlı. Siz allow eləməyimiz məsləhətdə. Allow eləməsəz keçməyəcək. Yəni icazə verəsiz gərək. Klik edirəm. Allow access. Və proses davam edir. Dostlar, növbəti mərhələ
bu pəncərədir. Amma bu proses xeyli vaxt çəkir. Yenə də deyirəm, ondan sonra gəlir bu pəncərə və finish edirəm. Aha. İndi minimiz edirəm pəncərəni. Ümumiyyətlə yoxlamaq istəyirəm ki Oracle install olundu mu? Yəni normal şəkildə qoşulma gedirmi? Bir də mən deməli əsas bizim məqsədimiz Oracle-da HR sxemasını istifadə etmək üçündür. Oracle-da HR userinə qoşulmaq üçündür. Bunun üçün də biz müəyyən işlər görəcəyik. Yenə də qeyd edirəm, bunu aşağı salaq. Mən bayaq açdığım faylı bu sizin Google Drive-dan götürdüyünüz fayların içində olacaq. Unlock XY PDB 1TXT faylı adında. Eyni adda saxlayacağım ki sizin üçün çətinlik olmasın dostlar. Nə edirəm? Bu komandaları yazmaq üçün mən daxil olam CMD-yə command line-a. Nə edirəm? Ya buradan start düyməsini klik eləyə bilərəm. Sadəcə CMD sözləri yazacağım. Enter. Baxın, command prompt. Və yaxud da buradan çıxıram. Və yaxud da klaviaturadan Windows R birlikdə basılır. Windows düyməsi və R. Və bu açılan pəncərədə CMD yazıram. CMD. OK. Həmin command line pəncərəsi mənim üçün görsənir. İndi biraz burada belə bir şey yaradacağım. İlkin olaraq SQL Plus tooluna qoşulmalıyam. SQL Plus slash əgər öz kompüterinizdə yəni admin hüquqlarla işləyirsinizsə slash yəni heç parola ihtiyacı yoxdur. S sysdba. Qeymə. Enter. Açıldı. Bu gördüyünüz şəkildədirsə deməli hər şey normaldır və burada artıq biz SQL Plus tooluna qoşulmuşuq. SQL Plus-da SQL yaza bilərik. İlk komandam budur. Bir yazdığım. Amma sonlarında mütləq nöqtə vergül qoyulmalıdır. Nöqtə vergül qoymasaz, keçəcək növbəti sətrə. Nöqtə vergül qoyana qədər. Nöqtə vergül mütləq olmalıdır sonunda. Enter. Mən sadəcə burada connection name-ə baxıram. Bu, məlumat xarakterli bir şeydir. Ondan sonra yenə SQL pəncərəsi bizi gözləyir və ikinci SQL-i mən bəst edirəm. Enter. Burada nəyi yoxlayıram? XY PDB 1 yazısı var mı, yoxsa yox mu? Name hissəsində. Deməli, XY PDB 1. Üçüncü. Alter session set container XY PDB 1. Komandanı yenə kopyalayıram və bəst edirəm. Qara ekrana. Enter. Session altered. Bu müsbət bir feedbackdir. Sessiyanın alter olunması üçün. Connection name-ə baxaq. Connection name XY PDB 1 görürük biz artıq. Çünki alter session komandası yazdıq. Kesti XY PDB 1-ə. Və baxaq deməli open moda 5-ci SQL icra edirəm. OK. Read-write və 6-cı SQL-ni yenidən kopyalayıram. Pluggable database-dən söhbət gedir. XY PDB 1 pluggable database. Həmin pluggable database-i open edirəm.
Bizim bu HR sistemimiz aslında pluggable database'dedir. Onun için biz bu işleri görürüz. Aha yazır ki bana already open'dı. İhtiyacı yoktu. Open olmup. HR user'ını birbaşa burada da biz parolunu değişebiliriz ve unlock edebiliriz veya da SQL developer'dan da. Ben birbaşa burada bu isteyeni de icra edirəm. Open. Yox, götürməliyik biz. Biz burada sağ düyməni vururam. Kopyalayıram. Sağ düyməni vururam, paste edirəm. Alter user HR, yəni HR user'ının identified by HR. Parolunu HR qoyuram və yadda saxlayın. HR user'ının parolu HR oldu. Kiçik hərflə. Account unlock hesab blokda olur əvvəldən, blokdan açmaq üçün. Ha, bura kimi gəlib çıxdısa hər şey aladı. Bu errordan narahat olmayın. Burada database open edirik. Deyir ki, artıq open'dur. Burada məndə kopyalama səhv düşmüşdü. İki dəfə getdi bu sətir. Deməli, hansı sətir? İki dəfə getdi. Altıncı sətir. Narahat olmayasınız. Esas məsələ odur ki, user altered. Sonunda yazdım. Normal feedback'dir. Aha. İndi ne edirik? Bizim esas məsələmiz həll olundu. Bura qədər gəlib çıxa bildiksə, user altered'ı aldıqsa, deməli, bazamız işləyir və biz HR user'ın hətta parolunu da işləyir. Keçirik SQL developer işletmeye. Bu pəncərələri minimize edirəm. Bağlaya da bilirəm, ancaq minimize edirəm. Oracle file, hansı ki biz zip'dən, rar'dan açmışdıq failları, onların içində bir SQL developer adıyla bir folder var. Girəm folderin içində SQL developer folderində SQL developer.exe failı var. Sağ düyməni vururam. Send to desktop create shortcut. Yəni desktopuma shortcut yaradıram. Klikləyirəm açmaq üçün. Gözləyirəm. Bu ilk dəfə açılanda müəyyən konfiqurasiyalar elədiyinə görə gecikmə baş verə bilər. Burada da biraz səbirli olmağa ehtiyac var. Gördüyünüz pəncərə çıxarsa məndə əvvəlki bir SQL developer var idi. Əvvəlsiz əvvəldən SQL developer yoxdursa bu olmayacaq. Sadəcə məndə əvvəlki var idi. 17-ci versiya var idi. İndi bu 19-cu versiyadır, sonuncu versiyadır. Mən yes edirəm. Üstündən qeyd eləsin. SQL Developer proqramımız açıldı nəhayət. Mən də sol tərəfdə gördüyünüz connectionlar əvvəlcədən yaranmış connectionlardır. Sizdə bunlar olmayacaq. Təmiz olacaq bura. Sadəcə bu göy rəngdə, yaşıl rəngdə gördüyünüz plus düyməsini sıxırsınız. Andıca. Şöyle. Connection'ımıza name qoyuruq. Mən əvvəlcə iki connection düzəldəcəm. Əvvəlcə sys üzərinə connection düzəldəcəm. Çünki gələcəkdə sizə lazım ola bilər. Qoy olsun. Ondan sonra içərinə. Sys connection adını sys qoyuram. Qoy bu adı. Buradan bir hansısa bir rəng seçə bilərsiniz. Yəni mən seçmirəm. Orada fokuslamaq istəmirəm sizi.
Sadece sis seçen de, sis üzerinden koşulmak isteyen de authentication type değil, role. Role'u sysdb'ye seçeceksiniz. Username sys. Password en başta ben size dedim ha, karşıyayım götürün qeyd edeyim parolu, size sonra lazım olacak dedim, ben sys yazıram parolu, siz ne yazırsınızsa qeyd edeyim öz üstün. Qeymen. Orada ben sis yazmıştım parolda. Yazdım. Sisin parolunu yazdım. Ve save password check edirəm ki her defa menden istemez. Okay. Buralar olduğu için kalacak. Sadece servis name'de xypdb1. Yani bu CMD ekranda bağlamamışsa biraz yukarıda, aha bakın burada bir error verende yazmıştı xypdb1 already open, veyahut da biz burada select name open model yanında sonuncu selectimizde xypdb1 yazmıştı connection name. Hemen adı buraya yazırım ve bir test düğmesini basırım, success. Burada bu pencerede fikir vermeyi olduğunuz nedir? Username siz, parol evvelceden koyduğunuz parol neydiyse başlangıçta, Oracle installemeye başlayanda sadece bir de rolu sysdb'ye mütləq seçmelisiniz. Evvelden default olur sysdb'ye, ancak sysdə sysdb'ye seçirsiniz. HR'da değişmeyeceksiniz, default kalacak. Okay. Test vurduk, sadece bir defa connect vururam ki hem koşulsun database'im hem de benim bu connection'larımın içerisine gelsin. Bakın burada sys adında bir connection yarandı. Yine de deyirəm, sizde diğerleri olmayabilir. Olmayacak daha doğrusu. Diğerleri yoktu sizde. Sys connection yarandı ve bu görsədir üstünde olan işare görsədir ki connect olun. Mesela yoxlasaq select takip ulduz from db'ye users icra edək ilk komandamızı. Database'de olan userlerin siyasını bize verdi. Yani işleyir demektir. Növbəti connection'ımızı vurdum. New database connection veya da bir başa ile plus'ın üzerine vuranda açılır. HR için yaradıram. HR name. Kalan şeyler kalır. User'ımın adı HR. Ben parol da HR koydum. Yine kaldırırım evvelki bu pencereni görsədirəm. Burada en sonda yazdığımız alter user HR user'ın adıydı. Identified by HR bu parolumuzdu kiçik hərflə. Və account'ı unlock elədik ki qoşula bilər. Yine minimize edirəm. Deməli HR yazıram. Role default kalır olduğu kimi sistə dəyişirdi ancaq. Save password'ı check edirəm ki bir də məndən istəməsin. Bir də bu seed yerində service name seçirəm. Yine de XYPDB1 bundan evvelki yazdığımız servis name. Burada küçük büyük fark edemez. Dostlar testi vururam. Success'dir. Eladı her şey. Connect vururam. Koşulsun. Yeni pencere açıldı. Bakın burada HR bir connection'a geldi. Yani deyirəm bu diğer connection'lar sizde olmayacak. Sizde ne olacak? Ancak HR ve siz. Select takip. Nulduz. From user underscore yani aşağıdan qayıt tables. Mənas odur ki HR ile koşulmuşam. Koşulmam HR üzerindendir. HR üzerinde olan cədvəllərin siyasını mənə ver. Hansı ki bunu Oracle özü bizə sample scheme kimi verir. Bu tablelar üzerinde biz praktikalar keçəcəyik. Dərslərimizi bunların üzerinde öyrənəcəyik. Gələcəkdə. Countries, regions, bu tablolar sizde de olacak. Aha. Bura kadar gelip çıxdısa, demeli her şey hazırdır. Uğurlar arzu edirəm. Ve her hansı bir sualınız olarsa, mənə müraciət edə bilərsiniz. Okay? Ya YouTube üzerinden, fark etmez, Facebook Messenger üzerinden. Veyahut da mobil nömrəm varsa WhatsApp üzerinden müraciət edə bilərsiniz.